Hadisə gün orta saatlarında Astara rayonunun Ərçivan qəsəbəsindən keçən hissədə baş verib. Ərçivan qəsəbə sakini 38 yaşlı Ramil Hüseynov idarə etdiyi Mercedes-Benz markalı mikroavtobusla köhnə əvəd Astara avtomobil yolunun Ərçivan qəsəbəsindən Lənkəran istiqamətdə hərəkətdə olarkən yolu keçmək istəyən Məvahət Əfsəvovanı və onun 4 yaşlı nəvəsi Gülağa Əfsəvovu vurub. Uşaq aldığı xəsarətdən hadisə yerindəcə dünyasını dəyişib. Xəsarət alan nənə isə Astara rayon mərkəzi xəstəxanasına çatdırılıb. Az yaşlının meyti müayinə olunmaq üçün məhkəmə tibbi ekspertiziya və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil edilib. Faktla bağlı Astara rayon polis şöbəsində araşdırma davam edir. İlqar Mustafayev, Elgiz Abdurrahmanlı, Dünya TV.